Bumpani, İtalyan Məhsulları, Sultanı İstirahət Mərkəzi, VIP Dental və Köklə Sazı Saz Evi təqdim edir. Xeyir olsun. Biraz ifət də. Allah evini çiçin sənin. Belədir da. Bunları mən öyrətməkdən yoruldum, amma bunlar hələ ki öyrənmirlər. Yeni qoşulan tamaşaçıları salamlayıram. Elə verişimiz yeni başlayıb. Mən deyərdim belə. Bugün də həmiş olduğu kimi, bugünkü verişimizi də aşıq sənətinə həsr etmişik. Bizim verişimiz hər zaman olduğu kimi Lider TV-də xoş ovqat və həftəninki günü sənin ulduzun yarışmamız. Orada da çox hörmətli müsiflərimiz müsif kürsündə əyləşirlər. Biz çalışırıq ki, hər zaman gənclərə dəstək olaq. Mənim işim, əqidəm, amalım bundan ibarətdir. Hər zaman bugün də bir gəncimiz var. Elə, sən gəncsən, sən maşallah. Necə yaşın var? 28, hələ gəncsən. Bugün də çox gözəl qonaqlarımız var. Nazim müəllim özü yoxdur. Düz tələbəsi buradadır və ansambl buradadır. Sizləri də salamlayıram. Qarmon ifası maşallah da görürsən. Sən ifanı çox bəyənirlər. Uğurlar sənə inşallah. Yəqin ki, yaxşı olar inşallah. Bugünkü qonaqlarımızı sizlərə təqdim edim. Əməkdar mədəniyyət işçisi Solmaz xanım Kösəyevə. Solmaz xanım, bu nədir əlindəki? Yox, o duxlan, o düşdü. Maşallah olsun. Aşıqların həmişə qızılları bol olur da. Necəsiz? Xoş gəlmisiniz. Təşəkkür edirəm. Yaxşıyam. Allah razı olsun dəvət elədiyiniz üçün. Nə yeniliklər var? Bugün oxuyasınız, yeni mahnılar var. Mən bilirsən ki, həmişə canlı oxuyuram da. Ay can. Yəni, bugün də canlı oxuyasınız. Bugün də canlı oxuyacam bəli. Eşq olsun, eşq olsun sizlərə. Bu kimindir? Hə. Və bugün bizim bir dostumuz da var. O da bizim aşığımızdır, gözəl aşıqdır. Bir neçə illər, artıq 8 il, 10 ildir görmürəm onu. Amma dünən onun bir tələbəsi mənim yanıma gəldi. Soruşdum ki, kimin tələbəsisən? Dedi, Aşıq Elçin. Hansı Elçin? İki Elçin var. Dedi, Aksdafalı. Hə, Elçin adı gələndə mən çox sevindim. Çünki çox ədəbli bir dostumuzdur. Gözəl sənətkar dostumuzdur. Özünə məxsus bunun şirin oxumağı var, avazı var. Hə, və tələbəsi dedi ki, Namıq müəllim, sizdən bir xahiş eləsəm olur, indi Qədəbəylidir, da indi bilir ki, mən də gedirəm. Deyirəm ki, mənim müəllimimə də soğurasan, dedim, mən sənin müəllimini elə mən neçə ildə axtarıram, amma tapa bilmirəm. Aşıq Elçin Aksdafalı, xoş gəlmişsən, əziz qardaşım. Çox sağ olun. Xalqımızın həmişə ovqatı xoş olsun. Birinci dəfədir sizin efirinizdəyəm, Namıq qardaşım. Allah sizi var eləsin ki, çox əzmkar, çox cəfakeş insansınız. Bu sənət uğrunda da öz xidmətləriniz var. Aşıqları həmişə dəvət edirsiniz. Uğur olsun, xeyir olsun. Mən öz tələbəm Rəhmanla, Rəhman Gədəbəli ilə gəlmişəm, qonağınızıq. İnşallah yaxşı olar hər şey, var olun. İnşallah. Bilirəm ki, bir neçə gündür, təbii ki, veriliş 11 aydır yayımlanır, amma rəhbəri son vaxtlar mənə məsləhət görüb ki, bu nə qədər bu müğənniləri çağırırsan, bu da bu müğənniləri, aşıqlara çox üstünlük ver. Hə, təbii ki, mən də aşıqları çox çağırıram, aşıqları ilə həmişə mən dəstək olmuşam, elə hər birinə. 5 ildən çoxdur mənim köklə sazı yarışmam gedir, elə hər birini aşıq müsif kürsünə də çağırmışam, onu verişimə də çağırmışam. Amma son verişlərdə istədim ki, biraz xalqın, deyirsən necədə, o bayağı mahallardan, ondan sonra nə bilim, o bəzi mahallar var da, yəni səni deyirlər, məni deyirlər, durma qapı dalında, nə bilim, orada belə bu mahallardan camatın qulaqları dolub. İstədim ki, elə hər zaman bizim verişimizdə muğam və aşıq olsun. Çünki bunların hər biri bizim tariximizdir, keçmişimizdir və gələcəyimizdir. Və o muğam oxuyanlardan da muğam müsahibəsinin diplomantı çox gözəl səsi var, gözəl dostumuzdur, Məftun Məmmadov. Neçənci muğam müsahibəsinin, 6-cı muğam müsahibəsinin diplomantı olmuşsan? Çox sağ olun, Namiq müəllim. Mən də bütün dəyərli Azərbaycan xalqını salamlayıram. Ekran qarşısında əyləşən bütün tamaşaçıları salamlayıram. Mən Zərdabdanam, Namiq müəllim. Sizə Zərdabdan çoxlu salamlar. Zərdaba
Sizə də və salamlar olsun. İcazə versəydiniz mənə iki nəfərin adını qeyd edin. Buyur, buyur əzim, buyur. İcazə. Mənə, nəinki mənə, bütün gənclərə dəstək olan Zərdəbro İncirə başçısı cənab Lütfəli müəllim babayevə dərin təşəkkürümü bildirirəm. Bir də bizim Novosibirskdə yaşayan dəyərli dostumuz həmişə sənətə, sözə qiymət verir. Mənə də çox böyük dəstəkdir. Sizə də salam var. İnşallah bu yaxında da gedəcəyin inşallah. İnşallah. Hacı Qaçay müəllim. Var olsunlar. Öpürəm, burdan salamlayıram. Sağ olsun, var olsunlar. Dostluqdan əskik olmasınlar. Var olsunlar. Bax, elə dostlar var olsun ki, hər zaman ümumilikdə rayon icra başçıları sağ olsunlar və mədəniyyət sahəsində işləyən insanlar sağ olsunlar ki, bilirsiniz necə, sənətkar kim saxlar, el saxlar. Yəni sənətkara qiymət vermək lazımdır. Diqqət olanda sənətkar da hər zaman. Və görsən sən dedin ki, Zərdab rayon icra başçısı, biz də salamlayırıq. Əgər o bir sənətçiyə dəyər verirsə, sənətkara dəyər verirlərsə, var olsunlar. Ola verməlidirlər də. Çünki bizim hər zaman dövlətimiz və Heydər Əliyev Fondunun prezidenti, çox hörmətli Mehriban xanım, Allah sizə sağlıq versin, vitse prezident. Hər bir efirdə mən dönə-dönə deyirəm, muğam itib batmış, daşıq sənəti yox idi, yox dərəcəsində idi. O, amma bu günlər şükürlər olsun, mənim bir ümürlükdə bir il ərzində 200 tələbəm olub. 200 nəfər oradan gəlib qeydiyyatdan keçib üzv olub. İndi onun bir ayda gələn var, iki ayda, üç ayda. Ümürlükdə bir 70 tələbəm var bir dəqiqə. Hamısı da gözəl ifə edir. Dünən də verişimdə dəvət etmişdim. Yəni, və Lider TV-nin rəhbəri sağ olsun ki, hər zaman dönə-dönə deyirəm ki, bu kanal ümürlükdə aşıq sənətinin qoruyub saxlamasında bir nümrəli kanaldır. İkinci bir Lider TV qədər gör kimlər aşılar. Rəhmətli, Allah rəhmət eləsin. Aşıq İslam bu yarışma, burada yarışma var idi, oranın qalibi olmuşdu. Rəhmətli Azər xanlar oğlu, onun deyir ki, nə bilim, Vüqar qardaşımız o vaxtı, Vüqar Mahmud oğlu ilə bu yaxından onun haqda da bir gözəl bir veriş etdi, yəqin ki, baxdınız Vüqar Mahmud oğlu haqqında. Bir çox, yəni, aşıqlarımız, Əli Tapdı oğlu bir dəqiqə məsəlisinin gündəmdədir. Familə, Rəfiqə Göyçəli, nə bilim, o qədər aşıqlar var ki, adların çəkməklə, Ramin Qarayev. Bunların hamısı demək olar ki, Lider TV-nin yetirməsidir. Ona görə Lider TV-nin rəhbəri sağ olsun. Lider TV-nin üstünlüyü nədədir ki, dünyanın hər yerindən bizi bu da izləyirlər. Bayaq mən elə evdən çıxarkən bir rəfiqəm var, Zərifə xanım İsveçdədir. Buradan onlara salamlarımı deyirəm, ailəsinə baxırlar. Bəli. Hər zaman mütəmadi izləyirlər. Yəni, Lider kanalını deyir, biz çevirmirik, mütəmadidir, onun üstündədir, deyir. Bütün verilişləri izləyirlər. Buradan salamlayıram Zərifə xanımı, Hacı xanım Rəhilə əməliyyatdadır, onu da buradan bizə baxırlar, xəstəxanadan, onu da buradan salamlayıram, öpürəm hamısını. Sözdə deyim ki, Solmaz xanım və Aşıq Elçin, siz və bizim qardaşımız, Məftun qardaşımız, indi Barəcə balamıza da söz verəcək. Yəni, mən özüm lap aşıqlıq qoyaq bir qırağa. Mən bugün bu kanalda həm deyəndə söhbət ondan getmir. Ha, mən aşıqam birincisi. Yəni, bu kanalda da ola bilərəm, digər kanalda da ola bilərəm. Neynəsəm, nə iş görsəm də əsas odur, mən aşıq namiqəm. Budur. Amma bu kanalı niyə mən üçün çox sevirəm və xalq tərəfindən qəbul olunur, xalq tərəfindən bu kanal sevilir. Niyə? Yuxudan mən dururam, mən özüm. Bədbaxtçılıq deyil, qardaş. Səhər tezdən durub baxıram o kanala, bu kanala. Kanallara adam ailəsindən baxa bilmir. Bir səhər efirləri var. Çox bərbat vəziyyətdədir. Çox bərbat vəziyyətdədir. Mən bilmirəm o niyə cəmatın, xalqın, o milli deyil, illərin sənətkarlarını çağırırlar, ora nə günə salırlar, qalma qalına, nə bilim, onları sözün əsl mənasında orada sındırırlar. Mən belə deyərdim, bir günə salırlar ki, orada getmə də, o efirə getməkdən... Günah o sənətkardadır, namı niyə gedirlər ona? Niyə gedirlər? Sənətini ucuz tutmasın. Abi, yox, sən çağırır siz illər... Siz mənə deyirsiniz, siz neçə ildir görüşmürsünüz? Bəs bu səbəblər var da, bu səbəblərə görə. Sağ olun, var olun, məni yada saldınız. Yox, qardaş, sən gözəl aşıqsan. Gözəl də təqdim elədiniz ki, mən Aşıq Şəhadət Gülməmmədovun tələbəsi olmuşam, ustadımız Allah rəhmət eləsin. Yəni, bu sənəti yaşat, bəxs olmaz xanımla da söhbət elədik ki, belə. Sənəti yaşatmaq lazımdır, sənəti ötürmək lazımdır, yeni nəsillərə layiqlı ötürmək lazımdır. Bəli. O bayağı, o lazımsız musiqilər öyrətmək lazım deyil bu uşaqlara. Bunların beynini yemək lazım deyil, beynini yaxşı ilə dolu. Mən təşəkkür edirəm Lider kanalına, təşəkkür edirəm sizə. Xalqımıza gözəl gün qismət olsun inşallah. Həmişə sazı, sənəti baha tutsunlar. Var ol əzizim, bax digər kanallarda, bax sizlərə də bir, mən təbii ki, bir ildir veriş aparıram, aparıcı kimi də xalq tərəfindən qəbul olundum. Yəni, nə mənim qulağıma söz deyən yoxdur, redaktor yoxdur, özüm istədiyim kimi aparıram verişi. Çünki söz ehtiyatım çoxdur, aşıqam, aşıq sayığı, xalqı, maskalanmıram yalanla. Hə, xalqın dilini aparıram. Yəni, sizə də məsləhət görürəm ki, mənim verişim bu reytingdir birincidir. Lider TV-də hətta axşam efirləri var, onlar da reytinglərdə bizimlə yaxlaşa bilmir. Niyə? Çünki burada səmimilik var, burada aparıcının özü də, aparıcıdan da çox asılı iş asılıdır. Aparıcının özü də gərək xalq tərəfindən qəbul olunmalıdır ki, bu kimdir?
Kim veriliş aparır? Ona görə mən sizlərə məsləhət görürəm ki, aydı gər aparıcılar. Yəni qalmaqalla lazım deyil. Yəni yaxşı musiqi olanda, canlı ifalar olanda veriliş də baxılır. Bizim bir balaca balamız da var. Hər kəs bilir ki, mən gənclərin dəstəyim, o da mənim qəhrəman diyarımız Gədəbəyimizin qurban olum Azərbaycanın hər bir köşəsinə, hər bir rayonumuza. Amma mənim üçün Gədəbəy müqəddəs bir yerdir. Çünki orada mən Gədəbəyin əmrəsindən kəndində doğulub böyümüşəm və Gədəbəydə mənim ürəyimdir və tövlükdə Azərbaycan var olsun. Bu da bizim balaca balamız kimdir? Saz ifası Rəhman Gədəbəyli. Mikrofon solmasanın bir zəhmət olmasa gənclər ürəyin doludur deyəsən. Yenə yaxşı deyərsiniz, qoğu da salamlasın. Sonra deyərlər ki, gənclərə söz vermirlər. Buyur, necəsən əzizim? Şükür Allah, yaxşıyam, siz necəsiniz? Əvvəla mən sizə öz minnətdarlığımı bildirmək istəyirəm ki, bizim kimi gəncləri, bizim kimi cavanları bütün Azərbaycan xalqına təqdim edirsiniz. Mən öz atama təşəkkür edirəm ki, məni bu sənətə yönəltdi. Öz müəllimimə təşəkkür edirəm ki, mənə bu gözəl, belə ifaları öyrətdi. İndi şükür edirəm ki, mən bu yerlərə gəlib çatmışam. Yanıma görünmür. Sən elə balacasan, elə danışırsan ki, məşəl elə bir ki, 70 yaşında, 50 yaşında, bir 30 yaşında kişilər kimi. Hə? Mən öz müəllimə təşəkkür edirəm ki, məni bu yerlərə gətirib çatdırdı, yəni gözəl ifa öyrətdi mənə. Mən şükür edirəm ki, mən atam və müəllim sayəsində bu yerlərə gəlib çatmışam. Allah olsun sənə. Olan əmək mənim üstümdə böyükdü. Mən özüm də sizə minnət təşəkkür edirəm ki, yəni bizim kimi cavanları belə Azərbaycana təqdim edirsiniz, tanıdırsınız. Nə ifadəsən bir? Mən Gədəbəy mahnısı baş satel çalacağım. Yox, şeyrini de görüm hələ birinci. İndi inandım maşay könül, gözəllik dünyası Gədəbəydədir. Canlara can verir hər çiçək hər gül, bülbülüm nəğməsi Gədəbəydədir. İnan yaraşıqdır bu günkü hala, züyürlər oylağı hər yaşıl tala. İgit Koroğludan qalmış bir qala, mərdlik nişanəsi Gədəbəydədir. Əzəldən bağlısan ellərə daşqın, qırılmaz sinəndə. Qırılmaz sinəndə tellər adaşqın, bu sözün yayılsın dillərə daşqın. Dostluq bu növrəsi Gədəbəydədir. Allah Gədəbəyimizi qorusun, Allah Gədəbəy elini, obasını Allah qorusun. Azərbaycanımız Allah qorusun, buyur əzim. Buyur əzim, görürsən də Solmaz xanım. Solmaz xanım. Müəllimi yaxşıdır, aşıq. Bəli. Sonra deyərsən, buyur Solmaz xanım, bir kəlmə, nəsə sözünüz var idi, buyurun deyin. Mən, Namiq mənim, çox gözəl vurğuladın ki, bugün saz və muğamı dəvət eləmsən. Mən istəyərdim ki, biz buradan bir efirdən bir söz deyim ki, sazı əlinə götürən, kiçiklikdən böyüyünə qədər, heç birimizin haqqı yoxdur ki, yanlış addım atmağa, yanlış söz danışmağa, yanlış hərəkət eləməyə. Çünki saz bizim xalqın qədimliyini təsdiq edən bir alətdir. Ona görə də hansı verilişdə saza müraciət olunursa, aşağı müraciət olunursa, o veriliş gözəldir və baxımlıdır. Və bizim eyni bu kanalda bilirsiniz də gecənin sehrində veriliş də çox gözəldir. O da bax, o da heç belə bayağı oxuyanları çağırmır. Muğam. Amma reytinglərdə bizə satanmır. Onlar gecə başlayıblar. Siz onlardan öncəsiniz. İnşallah yox. Günüz efirindən, axşam efirindən fərq olmalıdır. Olmalıdır, ola bilsin, amma mənə gəlir bərabərsiz. Mən belə deyirəm. Siz onu bilə bilməzsiniz bərabərliyini. Mən onu bilmirəm də, o reyting məsələsini mən bilmirəm. Onu mən bilirəm, reyting cədvəli gəlir. Çox var olun ki, doğrudan da bugün muğamla sazı dəvət eləmişsiniz. Allah sizi var eləsin. Atana buradan salamlar deyirəm, Fərad əmiyə. Kişini sevə edərsən birdən, bax. Nə olar ki, ustad kimi sevə bilərəm, nə var ki orada? Sağ ol. Allah var eləsin. Təşəkkür, təşəkkür əzizim. Təbii ki, gecən seyirdə bizim verişimizdir. Amma biri deyir ki, İsfahanda mən bir metr hoppandım. Deyir, bu İsfahan, bu da sən. Mən faktla, subutla, mən reytinglə, yox, mən demək istəyirəm ki, gözəl verilişdir o da. Təbii ki, Dilşad xanım da bizim yerimizdə. Amma söhbət ondan gedir ki, reyting deyilən bu reyting cədvəli gəlir. Bilinir ki, hansı veriliş, bunu almaq mümkün deyil. Hə, yəni ona görə deyirəm ki, bəli, bizim verilişimiz reytinglərdə birincidir. Və onu da qoruyub çalışmağa biz çalışırıq. Hə, əziz musiqiçilərimiz. Hə, indi Aşıq Solmaz Kösayevə, illərin aşığı. Buyurun, sizdən bir aşıq mahnısı eşitək. Aşıq, görək, ustadlıqdan söhbət getirsə, siz görün mü, klasik havalarımızdan mı oxuyasınız, yoxsa hansı ki, ritmik mahnılardan mı oxuyasınız? Əməkdaşlar, gətirin onu, zəhmət olmasa. Görək, Aşıq Solmaz Kösayevə.
Yox, müğənnilikdən gəlmirsən, amma bu gün aşıq sənəti təbliğ olunur. Hə, buyurun, sizdən bir klassik havalardan birini eşidək, məncə daha yaxşı olar. Çünki birinci asrışı da sizlə başlayırıq. Hə, Solmaz xanım? Hə, buyurun.
Təşəkkür. Yenə Solmaz xanım öz ədəbiyyatını qorudu, saxladı. Deyədi axı mən müğənnilikdən gəlmişəm, xanəndəlikdən. Muğam oxudu, gözəldir. Və dalınca da Şirvan havalarından yara yalvara yalvara. Var olasım. İndi isə gəl bura görüm. Biraz tez gəl, biraz tez gəl, biraz tez gəl görüm. Ha, sazsız gəl bura, sazsız. İyi git. O kamera bax. O kamera bax, bunu götür. Bir dənə reklamlar da görüm, deyə bilirsənmi? Reklam var. Reklamlar. Əsl İtalyan məişət avalanlığına sahib olmaq istəyirsinizsə, Company mağazasına sunduğum rəngarəng və retro stilli soyuducular, super dizayna malik qaz pütələri, əsl İtalyan sobaları, sürətli yumaya malik paltaryuan maşınlar, paslanmayan polad kranlar, əsl İtalyan moykaları, bütün bunlar yalnız Company-də. Sultan, rahatlıq və istirahətin əvəzsiz ünvanı. Geniş, yaraşıqlı və komfortlu Sultan istirahət kompleksi sizi sultanlara layiq istirahətin keyfini çıxarmağa dəvət edir. Çəllək, quru buxar və türk istilik və qar otaqlarında bədəninizə təpər, ruhunuza dinclik gətirəcəksiniz. Geniş hovuzdan istifadə edib, ayaqlarınızı isti tası saxlayıb, pür rəngi çayın keyfini yaşayacaqsınız. Xoşanların məsud dəqiqələri, ruhunuzun dinclik tapacağı Sultana buyurun. Fitness salında stres atın, VIP otaqda keyfinizin sultanı olun. Ünvan Çobanzadə küçəsi 15A. Telefonlar 012-520-1577 051-330-9001. Sultan, dincəl və rahatlan. VIP Dental, sağlam dişlərə sahib olmaq istəyənlərin seçimi. Sağlam dişlər sağlam həyat deməkdir. Həkim stomatoloq, implantoloq Samir Alışov pasiyentləri qəbul etməkdədir. 2005-ci ildən fəaliyyət göstərən VIP Dental ən son texnoloji avadanlıqlar, preparatlar və ən müasir üsullarla xidmət göstərir. Problemlərin aradan qaldırılması üçün ortopedik, ortodontik, terapevtik, implantologiya, müayinə və müalicə üsullarından istifadə olunur. Sağlam təbəssümə bizimlə sahib olun. Ünvan Bakı şəhəri Nəsimi rayonu Süleyman Rüstəm küçəsi 143A. Əlaqə nömrələri 055-552-2223, 012-440-3571. Aşıq Namiq Fərhadoğlunun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin. Klassik və müasir el havalarını öyrənin. Qorxud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir. Telefonlar 057-133-33-43, 055-210-40-05. Ünvan Mirəli Qaşqay küçəsi 44, Dostluq kinoteatrının arxası. Tamaşaçılar, yeni qoşulan tamaşaçılarımızı salamlayırıq. Bugün bir neçə təbriklər var, istədim ki, onu sizlərin aşıq dilində desək, qulluğunuza ərmağan eləyim. Əşrəf var, bu təbriki əslində bizim klarnet ifaçısı Nazim, ansambl rəhbəri Nazim müəllim deyirdi, amma da hansı Əşrəfdir bilmədim, deyir, Əşrəfin oğlu Yusif çempion olub, idmanda hansısa bir yer tutub, onu təbrik edirəm. Nazim bəyin adından, Nazim müəllim adından və öz adımızdan təbrik edirək, yaşasın Azərbaycan idmançıları, belə deyək. Və bugün mənim tələbəm Nicat var, Nicat Tovuzlu, onun da ad günüdür, o da mənim ilk tələbələrimləndir, onun da ad günüdür, onu da təbrik edirəm. Çox ədəbli bir oğlandır, Tovuz mahallandır, onun toyunu görə inşallah. Ümumilikdə bugün kimin ad günüdürsə onu təbrik edirik, Solmaz Kösayeva. Təbrikim var, buyurun. Təşəkkür edirəm. Həm oğlum Həsən Xudafərində yaşayır, onun oğlu Hadinin toyudur, avqust ayının 20-sində. Avqust ayının 20-sində? Bəli, indidən mən onu təbrik edirəm. Ondan sonra səni 20 dəfə çağıracam deyərsən də. Zinət əmi qızı, Həsən əmi oğlu, gözünüz aydın olsun, xeyirli olsun inşallah, gəlinizin ayağı düşərli olsun. Yəlçin, təbrikim var səndə? Mikrofon açıqdır, bağlamamışsınız ki? Açıq olar. Ümumiyyətlə, bütün ad günü olanları təbrik edirəm. Amma bir kişi üçün bundan öncə mənim 93-cü ildə əskəri, hərbi müharibə dostlarımız bir yerə yığışmışdıq. Şair Xaqani Qəmgin var, tətəri, gözəl şairimiz.
Onun 45 illik oldu. İndidən mən indi də onu təbrik edirəm ki, yəni gec də olsa, amma məclisdə idik. Ürəkdən təbrik edirəm ki, qoy Tərtər elə, Tərtər cəmaatı bilsin ki, Xəqani Qəmgirin 45 yaşı oldu, artıq dolğunlaşmış şair olur. Gözəl qələmi olur. Eşq olsun sizə, var olun. Var olun. Muğam müsahibəsinin diplomantı Məftun Məmmədov və onu müşahidə edən o bizim gözəl musiqiçilərimizi təqdim eləmək lazımdır. Çünki oxuyanın adı həmişə çəkilir, amma bu yazıq biz musiqiçilərin adı çəkilmir. O gözəl musiqiçilərimi təqdim eləyək görək kimlərdir. Namiq müəllim, çox sağ olun, bir də mənə söz verdiniz. Mənim bu gözəl sənət dostlarım Tarda Həsən Ağa Səmədov, kamançada Müşfiq Lətifov. Allah var eləsin. Həmişə bir yerdəyik. Allah mehriban eləsin. Sizin belə gözəl verilişiniz davamlı olsun. Var ol. Və bizim musiqiçilərimiz də sağ olsunlar. Onlar da sizi yəqin ki bir yerdə müşahidə edəcəklər. Buyurun. Kövrəlmişəm dərdin alın birindir.
gah odlardan götürmüşük bir-birin. Gah da cana gətirmişik bir-birin. Heyli vaxt itirmişik, ay elsin dostum. Heyli vaxt itirmişik bir-birin. Girəvədi dərdlərimi yerindi. Kövrəlmişəm dərdi qalın birindi. Sucayətəm, tufan batmaz üstümə. Göydə günəş, külə dönər üstümə. Azı nə var, axız gəlsin üstümə, ay məftun. Ara bir də yardan şirin-şirindi. Kövrəlmişəm dərdi qalın birindi. Fəhmət küməmə aşıqam əczahidə bizəm. Fəhmət küməmə aşıqam əczahidə bizəm. Gözəlim istərəm hər zaman dənəm. Gözəlim istərəm hər zaman dənəm. Günəşi gündüzü bir yaz olaydım. Günəşi gündüzü bir yaz olaydım. Bir qızıl gül, bir bülbül, bir də sevgi. Bir qızıl gül, bir bülbül, bir də sevgi. Bir bu sevir sevir bir qaz olaydım. Ömrümün gülşəni güllər solmasın. Ömrümün gülşəni güllər solmasın. Tərləm ürəyinə kimlər dolmasın. Tərləm ürəyinə kimlər dolmasın. Demirə var təmdə heç nə zolmasın. Ay demirə var təmdə heç nə zolmasın. Heç olmasan az da biraz olaydın. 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 Ay aman, ay aman. Məftun Məmmədov, muğam müsahibəsinin diplomantı, Zərdab elinin yetirməsi var ləzim. Həmişə var olun ki, bax, belə bir muğamımızı gözəl yaşadırsınız. İrandan bir çox zəhləri var, Təbrizdən çox dostlarımız var, Türkiyədən, Gürcüstandan, Rusiyanın bir çox şəhərlərindən hamı efir boyu mənim əlaqə nömrələrim gedir, əziz dostlar. Təbii ki, efirdəyəm, cavab verə bilmirəm, var olun. Biləm ki, hər efirdən sonra bir 2000, 3000 zəhlər, mesajlar gəlir, hamı xoş sözlərini yazırlar, var olsunlar. Bizim verişimiz telemekanda yeganə bir veriş ki, əziz dostlar, sponsorsuz 5 gün bu verişi mən öz şəxsi büdcəmlə həyata keçirirəm, maşallah olsun, artıq 11 aydır. Verişimizin sponsoru nədir? Namiq Fərhadoğlu'nun rəhbəriyi altında olan Köklə Sazı Saz Evi. Siz də 7 yaşdan 50 yaşasan, aşıq sənətinin sirlərini öyrənmək istəyirsə,
Dostluq Künə Tətinin yanına gələ bilərsiniz. Hətta orada sazların satışı da mümkündür və təmannasız öyrədirəm, təmannasız sağ olsun Lidiya TV-nin rəhbəri. Həftənin bir günü mən öz tələbələrimi ayırıram. Onlar efir məkanında mənlə bərabər gözəl ifalar edirlər və tarixə düşürlər. Ona görə siz də aşıq sənətinin sirlərini öyrənmək istəyirsə, Dostluq Künə Tətinin yanına gələ bilərsiniz və orada həftənin 3 gününü mən orada öyrədirəm uşaqları və bəzi hallarda həm orada klassik havalar öyrənir, ən birinci. Hər zaman mən Elçin qardaş tələbələrimə deyirəm ki, birinci ev tikəndə evin fundamentini tikirlər. Fundament möhkəm olandan sonra istəsən 15 mərtəbə tik, 20 mərtəbə. Birinci onları aşıq havalarını öyrədirəm, sonra da təbii ki, müasir dövrdür. Elə aşıq havalarından razılaşmaq lazım deyil. Elə mən aşıqam, yox, çünki müasir dövrdür. El şənliklərinə gedirsən, ən birinci ritmi bilmək lazımdır, muğamlarımızı bilmək lazımdır ki, məsəl üçün, Yanıq Kərəmi Seygah üstündədir, Ruhani Mahur üstündədir, məsəl üçün, Osmanlı divanisi Şur üstündədir. Bunları bilmək, ən azından bilmək, bax, deyirəm efədən də bax, bəzi müəllimlər də hökmən öyrətməlidir ki, bunları. Çünki erkənliyinə gedir, tonalizi bilmirlər, notu bilmirlər. Ona görə, bax, bu formada biz yüksək səviyyədə tələbələri, gəncləri öyrədirik. İndi mən istərdim ki, bizim əziz dostumuz Məftun, buyur, sağ ol əzizim, gəl əyləşin yerinizdə və bizim çox gözəl musiqistlərimiz gəlsin, əyləşsinlər yerində. Mən istərdim ki, indi yaqın ki, tələbə gözləməlidir. Tələbə gözləsin. Bizim aşığımız, bir neçə vaxtı bizim bu gözəl aşığımız, mən xətini çox istəyirəm bu gözəl aşığımızın, bu Elçin qardaşımızın, Elçin Akstafa, eşq olsun, Akstafalı, stokanı əməkdaşlar, zəhmət olmasa gətirin hazırlan. Elçin mənim ilk şəhərə gəldiyim, haradasa 18-20 yaşımız adı var idi o vaxtı, məclislərdə Elçin ilə bizi sağırdılar, deyişdirdilər, oxudurdular. Elçinin o qədər qabiliyyətini mən görmüşəm ki, hələ o vaxtı, indi aşıq namıq deyəndə hamı aşıq namıqa bələddir ki, sözü, söz bazası çox olan adam sözünü vura bilər adamı, belə deyək. Amma o vaxt heç belə də deyildim, heç Elçin mən o qədər də tanımırdı. Amma biz bir dostumuz var, Akstafalı, dostumuzun adı nə idi? Araz müəllim, çox iş adamı da, Allah ona can sağlığı versin. O vaxtı mən bir gözəl məkanların birində çalışırdım, əməkdaşlar, mən danışıram, siz Solmaz xanımı göstərsiniz. Mən danışıram, hə, gözəlsiniz, maşallah, sizin gözəliyinizə heç bir şübhəmiz yoxdur. Hə, orada bir məclis var idi, məclisdə mən o məclisi idarə edirdim, Elçin də sağırlar, Elçin orada saz deyir ki, da burada bizim aşığımız var, saz sazın üstünə gəlməz. Yəni, bax, bu qardaşımızın, özü mən, neçə yaşım var Elçin? Məndə 45 yaş var. 45 yaş var, haradasa məndən bir 9 yaşda böyükdür, amma bu qardaşımızın o ədəb ərkanı... Üstadımızdan götmüşük, sazın yanına... Buyur, mikrofon. Üstadın yanına, ümumiyyətlə, məclisdə saz oldusa, o sazın yanına saz aparmazlar. Var ol, əzizim. Bunu gözləmişik. Elə söz gəldi, yerinə düşdü. Qoy, mikrofon. Sən bir mikrofon verin, mikrofondan danış. Bax, ona görə də, dünən sənin tələbən gəldi mənim yanıma, mən özüm sənə zəhvurdum ki, gəl burada təmannasız bizim verişimizdə iştirak elə. Çünki səndən o ədəbi görmüşdüm deyəndə, sən mənim söz nəsli mənasında, xatirəmdə, yaddaşımda gözəl bir sənətkar kimi və gözəl insan kimi yaddaşımda qalmışsan. Öpürəm səni, tez-tez ünsiyyətdə olmaq lazımdır və bizim verişimizdə tələbələr... Tələbələrimlə də gələrəm, özüm də gələrəm. Çox sağ olun dəvətinizə görə. Kanala təşəkkür edirəm, lider kanalına. Söz elə ədəb ərkəndən düşdü. Üstadım yazırdı ki, əyrilər nə bilir düzlər nə çəkir? Əyrinin dərdini düz çəkə bilməz. Baxdıqca görünər üzün astarı, üzünün üstündən üst çəkə bilməz. Boylamışam dəryaları dərini, mən bilirəm incilərin yerini. Ana çəkən dərdin yüzdə birini özü böyükdüyü qız çəkə bilməz. Şadət, unut sən ilqarsız dostları. Söz gələndə əsirgəmə debarı. Köhlən ata tay eyləmə himaraya, qoşsan da qoşquya düz çəkə bilmək. Ay can, ay can. Eşq olsun sana ki, köhnə dostluq var olsun. Var öləcək. O dostluğumuz oldu ki, bugün biz yenə də görüşdük xalqımıza. İnşallah, nə yaxşı görüşdük, nə yaxşı, Ənvər Rıza demişkən. Yəqin klasik havalardan olacaq. Bəli, bir Hüseyin havası, dastan da deyirlər, Hüseyin havası oxuyacağım, icazənizlə. Buyurun, buyur əziz qardaşım, buyur. Gözəl bir aşığımızın avazında gözəl bir Hüseyin havası işte.
Qazaq mahallının yuxarı salahlı kəndindən Mədət Məhbub şair Mədət Məhbubun sözüdür. Məndən öz elimi xəbər alan dost, mən kökü dərindən gələn eldənəm, şöhrətim belində zirvələr gəzən, Allah qeyrətin yolunda ölən eldənəm. Qozadan, cavandan dedim, qazağın adını ucadan dedim, dilucu demədim, dilucu demədim, filan eldim. Təşəkkür. Yeni qoşdan tapışırsanız salamlayırıq. Elçin, artıq sənin Ağdamdan bir çox rayonlardan insanlar Zəhvurov nömrəni istəyirlər. Çünki oxumağın klassikadır. Əsl aşıq necə olursa, bax, o tər oxudun. Əziz dostlar, bizim Sənin Ulduzun yarışmasının seçimi gedir. Orada birisi ki, saz ifaçıları da var. Orada gözəl müğənnilərimiz də var. İnstrumental musiqiçilər də var. Sizin əgər gözəl səsiniz varsa, gözəl bir musiqini bacarırsa, saz olsun və digər alətlər olsun, efir boyu bizim əlaqə nömrələrimiz gedir. WhatsApp vasitəsilə, indi təbii ki, efirdəyəm, cavab verə bilmirəm. WhatsApp vasitəsilə bir dəqiqə efirdən atın, baxın və xoşuma gəlsə sizi mən dəvət edəcəm. Sənin Ulduzun yarışmasına bilirsiniz ki, Sənin Ulduzunda da çox hörmətli dövlətimiz tərəfindən fəxri ada layiq görmüş əsl sənətkarlar əyləşir. Xalq artistimiz Teymur Mustafayev, xalq artistimiz Sabir Əliyev, əməkdar artistimiz Cavanşir Məmmədov və Rəhlə xanım Bəndəliyevə. Yəni, heç bir yarışmada belə, bir dənə muğam müsabəsindən başqa heç bir yarışmada belə samballı münsiflər olmur. Baxırıq da, başqa kanallarda gedir. Ona görə elə gözəl sənətkarların qarşısında oxumağa məncə dəyər. Hər kəs oxudu. İndi bizim balaca aşığımız Rəhman Qədəbəyli. Gəl səndən də gözəl bir ifə işləyək. Əməkdaşlarımız hazırlasın orada. Nə ifə edəsən? Bax, bax, bax. Baş sarter, yəni Qədəbəyin himidir da baş sarter. Hə, görək, indi baş sarteri sən
necə oxuyasan, necə deyəsən, şey də demək istəsən deyən, ha? Hə, sartir üstə. Buyur, sartir üstə şeir də deyərsən, əməkdaşlar. Canlı ifalar belədir, canlı ifalar gedəndə gərək bir hazırlaşasan. İnşallah görək bizim bu balamızdan da nə if edəcək və nə oxuyacaq. Nəsi Cədə bəy. Aşkın, dostluq bu növrəsi, dostluq bu növrəsi Cədə bəydədir. Əhsən sənə, əhsən sənə, Allah sağlasın səni.
Maşallah, bak görürsünüz, bu yaşda rəhməti Azər xanlar oğlunun da orada güllərini vurdu, rəhməti xanların da güllərini vurdu, Seyfədi Rəhmədov var bizim Gədəbəyli ustad saz ifaslarda, onun da, yəni hər müəllimin də güllərini vurdu, hərəsindən biraz. Çox yüksək səviyyədə, eşq olsun. Yəni sənin o klassik orada eşq olsun, sarı simlər var idi, bax orada. Çox əla, gözəl. Bax, əziz tamaşaçılar, əziz müəllimlər, belə istedadlı tələbələriniz varsa, mənə müraciət edin. Var olsun Lider TV-nin rəhbərliyi, bax, bizlər üçün belə bir şərait yaradı. İndi mən istəyirəm ki, hərə bir dənə ifetti, verişin yiyəsi, nökəri, belə deyərdim. Mən də istəyirəm ki, bir klassik havalarımızdan olan, bunun adı o vaxtı olub, Dədə Qorqud baba bu havanın adını... O vaxtı qaraçı havası olub, qaraçı. Sonra deyiblər ki, qaraçı sözü biraz yaxşı söz deyil. Dədə Qorqud baba bunu qaraca sobanın adına bəstələyir və tarix budur. Sonra bunun deyiblər ki, gəlin bunun adını el havası qoyaq, el bəyəndi. Həm bu havanın adı qaraçıdır, həm də el havasıdır. İstəyirəm ki, araşdıra düzdür, müasir havaları mən çox ifetmişəm, hər kəs bilir. Amma bəzi insanlar... Hə, bəzi insanlar elə bilir ki, Namiq müəllim ancaq müasir mahnıları ifa edir. Yox, indi bir klassik havalardan bir qaraçı havasını deyib edim. Baxın və dinləyin. Thank you.
bunu istədim ki, saz sevənlər üçün əslində bu qarmaq burada olanda o şirinlikləri etmək olmur. Amma istədiyimiz qədər çalışdıq ki, nəsə edək. İndi mən istərdim ki, bizim Muğam Muxayan qardaşımız bir gözəl biri ondan canlı bir if edək. Sonunda isə aşıqlar hamımız bir yerdə gözəl bir if edək. Necə olar? Məncə gözəl olar. Həm də həmrəy olar, hə? Solmaz xanım. Sizin icazənizlə, ha, burada ustad aşıq sizsiniz. Buyur, buyur qardaş da, buyur. Buyur, ha, usta oxu, sən tar... Buyurun, buyurun əməkdaşlar. Gözəl musiqilərimiz əyləşsin yerində. Görək bizim qardaşımız bu dəfə nə oxuyacaq. Sonunda bəlkə bir gödəkdə onu bir oxuyaq, məncə. Hə, bir gödəkdə onu havasını if edək. Ortası, nə istəsəz mənim gözüm üstə oxuyaraq. Çünki mən bilirəm ki, bir dəqiqə saz söz sevərlər onların hər kəsin ürəyincədir. Mən if edərəm, oxuyaraq bir yerdə, nə olar ki? Midən. Buyurun musiqilərimiz, biraz çevik olun, zəhmət olmasa. Yəni, mən gündəliyinizə yoxsa ki yazacağım, ha? Buyurun, qardaşlar. Arşaman başlasın. Çiçək pəncərəmdən mənə baxdın çəkildi Eşqin bahar çalıb əlində çiçək pəncərəmdən mənə baxdın çəkildi Göründü bir an Qovudur vəfa Sevgili canan baxdın çəkildi Canımı yana yaxdın çəkildi Ay gün sen bana baktın çekildin Eşkin göğünde, ben yüreğinde Bir şimşek gibi çaktın çekildin Penceremden bana baktın çekildin Canımı da yaktın çekildin Göründü bir an Sevgili canan, baxdın çəkildin Canımı yada yaxdın çəkildin Ay qız sən mənə baxdın çəkildin Axdın çəkildin Qanı qaynar çalıb Ey üzü göyçək Qəlbimə su kimi Axdın çəkildin Göründü bir an Bu mudur vəfa Sevgili canan Axdın çəkildin Canımı yana Axdın çəkildin Ay qız sən mənə Axdın çəkildin Eşkin göyündə, mən ürəyində Gülpəray, dərdə dərimdən mənə yuvar etdim Gülpəray Baxdın
baxdın çəkildin, göründü bir an. Bu sevgili cana baxdın çəkildin, canımı da yaxdın çəkildin. Ay gün sən mənə baxdın çəkildin, canımı da yaxdın çəkildin. Ay gün sən mənə baxdın çəkildin, canımı da yaxdın çəkildin. Ay gün sən mənə baxdın çəkildin. Gör, təşəkkür, sən məftun, gözəl oxuyan sən əziz qardaşım. Tanalı izlə, məşallah, o qədər zil idi ki, amma onun peşəkarcasına öhdəsindən gələ bildin, var olsun. Amma bugün mən Elçin burada yoxdur, onun səs rejissoru buradadır. Elçinin də onun ikisinin də gündəliyinə mən ki, yazacam ki, biraz səsləməni yaxşı etmək lazımdır. Mikrofon oxuyan, mən doğma qardaşım olsun, onun səhvini qəbul edə bilmirəm. Özdə belə efirdə deyirəm ki, öz səhvinizi başa düşəsiniz. Yaxşı, dostlar. Hə, indi mən istərdim ki, bizim yenə biz gözəl aşıqlarımız, Solmaz xanım, Elçin qardaşımız, balaca bir hazır manisiz onu oxuyaq, mən heç fərq etməz. Sən ifəni biz oxuyaq. Hə, də mən ifə edim. Və bizim balaca balamız Rəhman, sənə uğurlar. Gələcəkdə inşallah səndən də gözəl bir aşıq olar inşallah, gözəl bir saz ifaçısı olar inşallah. Amma indi gəncsən, neçə yaşın var? 13 yaşım var. Hə, bir azdan sonra bir keçid dövründə səsini qoru. Yaqın ki, gələcəkdə inşallah gözəl bir aşıq olar səndən. Məftun, sənə də təşəkkürümü bildirəm qardaşım. Sən gözəl xanəndəmişsən və ədəbli bir oğlansan. Uğurlar sizə də. Hə, bir orta saat elə oxuyaq mənim gözüm üstəm. Nə var ki burada? Mənim saz, mən... O bütün mikrofonları da götürün.